Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhərinin tam mərkəzində bu gördüyünüz binada iki otaqlı mənzil təqdim eləyəcəm. Heydər Parkının tam qarşısında yerləşir bu bina. Bura Heydər Əliyev prospekti, Heydər Parkı üzbəüz. Mənzilimiz təcili satılır, dəyərindən ucuz bir qiymətə satışa çıxarılıb. Daxil oluq mənzilimizə, elektrik enerjisi olmadığına görə çəkilişimiz biraz qaranlıq görsənəcək. Burada sanitar qovşaqdır, aksesuarlar quraşdırılıb. Mənzil yerləşir 17 mərtəbəli binanın 17-ci mərtəbəsində. Buradan da Heydər Parkına olan mənzilimizin panoramasıdır. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq vasitəsiz 24 saat mühafizə, 2 lifti var. Çox geniş bir mənzildir. Ümumi sahə 65 kvadratdır. Koridoru da görürsünüz. Bu mənzil alıb rahatlıqla 350 manata kirayə də verməylər. Burada yerləşir mənzilin mətbəxi. Mətbəx mebeli quraşdırılıb. Burada isə zaldır. Qonaq otağı, qonaq otağının qarşı tərəfində isə mənzilimizin balkonudur. Hazır köç bir mənzildir, kombisi var. Qiymət açıqlama bölməsində qeyd ediləcək, sənəd şirkət daxili müqavilədir. Ətraflı məlumat üçün buyurub zəng eləyə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.